Bugün studiyamızın gözəl bir qonağı var. Əl işi bölməsində özəl bir qonağımız var. Elə onun yanına keçid almaq istəyirəm. Çünki o bugün studiyamıza əli dolu gəlib. Və bayaq studiyamızın mətbəx bölməsinə, əl işi bölməsinə keçid eləyəndə gördüm burada bizim dəyərli pedaqoq rəssam dostumuz Məlahət xanım Səmmədova gəlib təşrif buyurub. Xoş gəlmişsiniz Məlahət xanım. Gününüz uğurlu olsun. Salamlayıram. Necəsiz? Çox sağ olun, siz. Təşəkkür edirəm. Nicat, bir dənə gəl də bura. Monitoru çevir deməyəcəm, da qorxuram o söz deməkdən. İlk növbədə hər kəsi salamlayıram. Dəvətiniz üçün də təşəkkür edirəm. Çox təşəkkürlər. Bu gözəl rəsminiz üçün çox təşəkkürlər. Hər biri əl əməyidir, göz nurudur. Çünki bu rəsmin hazırlanma prosesini mən birinci dəqiqəsindən, birinci saniyəsindən sizin hansı elementlər elədiyiniz. Yəni, hər biri əl əməyidir və mən əl əməyi, göz nuru olan hər bir işə hər zaman daha yuxarı, belə deyim, dəyər verməyə çalışıram və düşünürəm ki, əl əməyi, göz nuru hər zaman daha üstün tutulmalı olan məqamlardandır. Məlahət xanım, öncə biz danışacağıq, əhatəli müzakirələrimiz olacaq. Amma keçək bir reklam fasiləsinə ki, izləyicilərimiz də çayını, qəhvəsini təzələsinlər. Reklamlardan sonra qaldığımız yerdən davam edəcəyik. Daha da gözəl formada izləmədə qalın. Fasiləmizdən dərhal sonra qaldığımız yerdən davam edirik. Bugün studiyamızın əl işi bölməsinin özəl qonağı Məlahət xanım Səmmədova, dəyərli pedaqoq, eyni zamanda rəssamımız, studiyamızın özəl qonağıdır. Elə az öncə məhsulu da göstərmiş olduğu onun əl işini və burada bir eskiz görürük. İndi bugün nə çəkəcəksiniz efir ərzində? Bəli, bunu evdə işləmişəm eskizə. İndi isə çəkəcəyəm. Eskiz görünür. Bu eskizdən nə başa düşülür? Onu bilmirəm. Özü daha yaxşı Elə-belə bilirsiniz. düzüma qərar eləmişəm. Çox gözəldir. Əslində, Məlahət xanım, sizi tanıyan, sizə müraciət edən, istər sifarişlərlə bağlı, istər rəsm incəliklərlə bağlı öyrənmək istəyən kifayət qədər çox sayılı izləyiciləriniz, eyni zamanda, belə deyək, müştəriləriniz, yanaşı olaraq tələbəniz olmaq istəyən gənclər var. Amma istəyəcəm tanımayanlara məlumat xarakterli, özünüzlə bağlı, fəaliyyətinizlə bağlı məlumat verəsiniz. Mən Məlahət Səmmədova, təsvir sənət müəllimliyi üzrə təhsil almışam və hal-hazırda 218 nömrəli tam orta məktəbdə çalışıram. Eyni zamanda rəsm sifarişləri də qəbul edirəm. Sərbəst rəssam kimi də çalışıram. Aha, fəaliyyətiniz istiqaməti əslində çox genişdir. Bu arada bizim masanın üzərində də əl işlərimiz var. Bəli, bu sifarişdir. Qonşularımız. Bayaq soruşdum, bir qonşularımız çox güzel. Qonşularımız məşhur oldu xanım Onlar sizin da artıq. buradan salamlayıram. Məşhur oldu qonşuları. Məlahət xanımın qonşuları artıq məşhurdur. Yanaşı olaraq qarşı tərəfdə də mən gördüm bayaq bir-iki rəsm. Aha, sifarişlərdir bunların hər biri. Rəssamlığa olan marağınız bəs necə yarandı? Bu fitri istedadıdır yoxsa? Rəssamlığa marağım, bəli, fitri istedaddır. Atamdan keçib. Atam çox da məşğul olmayıb, üzərinə düşməyib, amma davam etdirməsə də, yəni məndə büruzə verib o. Ay, nə gözəl. İzləyirmiş hal-hazırda? İzləyir. Adı necə? Onu da buradan salamlayıram. Zəfər. Zəfər bəy, salamlarımızı göndərik. Sizlə, bəli, Zəfər bəy. Bütün Azərbaycanımıza Zəfər yaraşır və Zəfər bəyin timsalında. Zəfər bəyə qucaqla salamlarımızı Bir göndərik. hekayə də var bu haqda. Deyin. Deməli, mən hələ balacaydım, kiçik yaşlarımda televiziyaya baxırdım. Orada istedadlı gənclərimizi göstərirdilər. Və həmin verilişdə musiqi ilə məşğul olan, rəsmlə məşğul olan istedadlı gənclərimiz var idi. Orada bir xanım var idi, qumdan rəsm çəkirdi. Mən hələ çox kiçik yaşlarımdan onu heyranlıqla izləmişdim. Sakit qala bilmədim. Efirdən sonra bir lövhə tapdım. Başladım qumla ora illüstrasiya, rəsm yaratmağa. Elə düşünürəm ki, rəssamlığa olan marağım da həmin gündən başladı. Hal-hazırda qumlarla çəkirsiniz rəsmlər? Qumla xeyr. Ancaq fırçanın gözəlliklərindən məşğulsuz. Bu sahədəki nədə? Boyanı daha çox sevirəm, boya ilə işləməyi. Bu nə sayılır? Akril boya sayılır səpələrdə. Bu akrildir, amma yağlı boya. Bunu yağlı boyuna işləmişəm. Kətan üzərində yağlı boya. Bayaqki rəsmdə yağlı boya ilə Bəli, o da yağlı boyadır. Çox gözəldir həqiqətən də və insanların reaksiyalarını, mimikalarını hiss elətdirməyiniz o özü ayrıca bir düşünürəm ki, istedaddır. Bu xüsusda bu sahədəki hədəfiniz nədir yaxın gələcək üçün? Hədəfim odur ki, yaradıcılığımı hər kəsə sevdirə bilmək, daha çox inkişaf elətdirmək, özümü daha çox inkişaf elətdirmək istəyirəm bu istiqamətdə. Bu sahədə rəssamlar yetişdirir sizə, balaca rəssamların yetişməsində kömək olursunuz. Sizcə yaxşı və peşəkar rəssam olmaq üçün əsas 3 bacarıq soruşsam, hansı bacarıqlar? İlk növbədə istedad, daha sonra müşahidə qabiliyyəti olmalıdır. Yaxşı müşahidə etməlisən ki, həmin onun nüansları rəsmdə də təsvir edə biləsən. Daha sonra özünü inkişaf etdirmək, davamlı olaraq inkişaf etdirmək. Dünya üzərindən məşhur bir rəssam varmı? O rəssamı izləyirsiniz, bəyənirsiniz? Bəli, Vincent van Gogh'u çox bəyənirəm. Van Gogh'u? Bəli. Van Gogh'un əsərləri daha belə məşhur Ulduzlu Gecə əsəri var onun. Bəli.
məşhur əsəridir. O daha belə, yəni portretlər deyil də, necə sayılır onu? Mənzərə, surrealizm. Surrealizm, eynən. Siz də çəkirsiniz o istiqamətdə surrealizm yoxsa? İstəyərəm, yəni planımda var. Niyə də olmasın, eləmək olar. Bəs yerli rəssamlarımızdan? Yerli rəssamlardan Kimləri istəyirsiniz? Ömər Eldarovu sevirəm, Hikət Taraşdır. Daha sonra həm rəssam, həm Hikət Taraşdan. Sakit Məmmədovu sevirəm. Çünki onunla ortaq cəhətimiz var, portret janrı. Sakit bəy həm də ambisiyalı bir bəydir, məlum məsələ. Azərbaycanda bir ilklər yaradıb o da. Mənə ilham verir, yəni o şəxs. Çox gözəl, həqiqətən də. Səhv eləmirəmsə, neçə il əvvəl olmuşdu bu hadisə? Monika Bellucci'ni dəvət eləmişdi ölkəmizə və onun gözəl bir rəsmini əsərə gətirmişdi, ərsəyə gətirmişdi. Mən bu xüsusda qeyd eləmək istəyirəm ki, baxın, rəsmdə də səhv eləmirəmsə, realistlik var, portretlər var, natürmort var, reallıqdan kənar bir əsərlər var. Siz daha çox hansı janrda çəkməyə Realizm üslubunda. Yəni portretlər realizm üslubunda. Yalnız realizm portretlər üzərində olmur da. Məsələn, bayaq mənzərə üzərində də olur. Bəli. Amma daha çox janr olaraq portret janrını seçmişəm. Yəni bu özü də məsələn realizm üslubunda çəkmək olacaq da bunu, düzdürmü? Burada yəni dalğanı real olaraq hiss elətdirmək, bunun özü də bir istedad sözsüz ki. Orada xüsusi məqamlar nələrdir? O reallıq əks etdirir. Yəni ki, bu ağ. Orada işıq, kölgə nüanslar var. Onları düzgün vermək lazımdır. Bu işdə hansı məqamlardan, hansı incəliklərdən daha çox zövq alırsınız? Ən çox zövq aldığım məqam deyərdim ki, portreti çəkirəm və portret canlanmağa başlayır. Sanki məndən danışır. Artıq boya və xətlərdən ibarət olmur. Mənim rəsmimi çəkəndə nə danışırdı sizlə rəsmim? Canlandı. Canlandı gəldi yanımıza. Nə danışırdı sizlə mənim rəsmim? Dedi, gəl, 16-sı qonağımızdır. Təsir başlayırdı. Gözəl təsir başlayırdı. Təşəkkürümüzü bildiririk. Əslində, baxın, bu sahədə dediyimiz kimi fəaliyyətinizdən əlavə bir də körpə fidanlarımızın yetişməsində, yetişdirilməsində vacib rol oynuyorsunuz. İstəyəcəm pedaqoji nöqteyi nəzərdən də fikirlərinizi bildirəsiniz. Hansı əsas məqamları qeyd eləmək istəyərdiniz? Şagirdlərlə işləmək deyərdim ki, şagirdlərin rahat olmağı lazımdır, rahat mühit yaratmaq lazımdır. Onların özlərini ifadə edə bilməsi üçün onlara sərbəst mühit yaratmaq lazımdır. Buna görə də mən çalışıram şagirdlərimlə dost münasibəti qurum. Çünki dost münasibəti qurduqda şagird müəllimi sevir və müəllimi sevəndən sonra şagird müəllimin tədris etdiyi fənni də sevir. Doğrudur, düzdür. Nə qədər alınır bəs o şagirdlərlə dostluq münasibəti yaratmaq istəyiniz? Çox yaxşı alınır. Yaxşı alınır. Bəs onların ümumiyyətlə ümumi olaraq qeyd eləsək, uşaqların, rəssamların, balaca fidanların rəssamlığa marağı necədir? Marağı, deyərdim ki, hamısının marağı var rəssamlığa, amma eyni səviyyədə deyil. Hər kəsdə ayrı-ayrı səviyyədədir. Məsələn, məsələn, bir şagirdin marağı ancaq dərs kimi baxır o fənnə. Elə şagird də onu özünü ifadə etmə forması kimi baxır. Məsələn, bəzi şagirdlər var, maraqsız görünə bilər, amma daha sonra onu düzgün motivasiya etməklə, düzgün ona istiqamət verməklə ona maraq yaratmaq olur. Belə bir reallıq var ki, 10 uşaqdan yalnız ikisi, üçü rəssamlıq üzərindən axıra qədər, sona qədər gedir. Bu nə ilə bağlıdır? Yəni, valideynlərdənmi asılıdır, uşağın özünün həvəsindən mi bağlıdır, yoxsa pedaqoqdan mı asılıdır? İlk növbədə pedaqoqdan asılıdır, daha sonra şagirdin özündən və əgər ona dəstək olurlarsa, valideynlərdən. Əslində, mənim qızımı mən istədim ki, getsin rəssamlığa. İnanın ki, yəni belə demək ayıb çıxacaq. Yəni maddi mənəvi nə lazımdır eləməyə çalışdım. Müəllim nə dedi, hamısını eləməyə çalışdım ki, getsin. Ola bilər maraq dairəsi. İncəsənət ruhu yaransın, nəsə bir duyumu olsun, rəsm duyumu olsun, incəsənət marağı olsun. Amma heç 2 dərsə getmədi, dayandı. Dedi, istəmirəm. Mən də onu məcbur eləmədim. Maraq dairəsində deyil demək. Əslində, hər şagirdin öz maraq dairəsi olur. Bəlkə də uşaqlar elə düşünürlər ki, 2-3 dərsdən mükəmməl bir rəssam olacaqlar. Xeyr, istedad da lazımdır, həvəs də lazımdır. Mən düşünürəm, bütün sahələrdə həvəs daha vacibdir, sevgi daha vacibdir. Fərdi rəsm portretlərə sifarişlər bəs hansı səviyyədədir, sizi qane eləyirmi? Həm eləyir, həm yox. Siz nə eləmir, nə eləyir? Məsələn, bəzən çox olur, portret sifarişləri ard-arda olur, elə vaxtda olur, olmur. Sadəcə özüm üçün çəkirəm. Bəs olurmu məsələn sizdə sifariş gəlir, amma hal-hazırda təbiniz yoxdur da, yəni onun sifariş üçün? Yox, elə şey olmur məndə. Yəni gecə saat 3-də təb gəlir, durub çəkirsiniz, olur mu? Bəli, saat 4-ə qədər, 5-ə qədər çəkdiyim olur. Mən nə soruşum sizdən? Məşhurlardan, fərqi yoxdur hansı sayədə məşhur.
Yerli və yaxud da xarici məşhurlardan, ulduzlar da ola bilər. Və yaxud da həm yerli ulduzlardan bir nəfər, həm də xarici ulduzlardan bir nəfər. Kimin rəsmini portret olaraq çəkmək istəyərdiniz? Yerli məşhurlardan Hiss xanım çəkərdim. Hiss? Bəli. Maraqlıdır, zövqlər fərqlidir. Aha. Dünya məşhurlarından da Monika Bellucci. Onu da çəkmişəm, amma istəyərdim kətan üzərində də çəkim. Kətan. Bəli, planımda var. Aha, Sakit Məmmədov 15 il əvvəl eləyib. İndi də dəyərli Məlahət xanım Səmədova təkrarlayacaq. İndi nə istiqamətli olacaq, onu növbəti efirlərimizdə görəcəyik sözsüz ki. Rəssamlığa olan, belə deyim, marağı, istiqamətləri, istəkləri bayaq qeyd elədik. Sizcə insanlar övladlarında o istedadı hansı elementlərdən bilə bilər ki, mənim övladımda bu istedad var, fitri istedad? Ya genetik keçib, ya... Mən özümdən götürüm. Məsələn, mən təsvir sənət dərslərində tapşırıq nə verilirdisə, mən onu həvəslə eləyirdim. Digər fənlər qalırdı qıraqda, məsələn. Ancaq təsvir sənət fəninin tapşırıqlarını hər dərs mən çəkirdim, gətirirdim, qiymətimi alırdım və bu mənə həvəs verirdi, motivasiya verirdi. Aha, studiyamızda 3 dəyərli qonağımız var. Təbii ki, bu spontan sualdır, indi düşünülərək. Yəni, öncədən düşünülmüş bir sual deyil, amma yaradıcılıq tərəfdən üz cizgilərinə görə 3 qonağımızdan hansı birinin şəklini çəkməyə daha belə, portretini çəkməyə daha belə həvəsli olardınız? İstəyərdiniz? Xanımı çəkmək istəyərdim. Xanımı, Nigar xanımı. Ay, nə gözəl. Nədən göz muncuğu da əyləşib. Bugünün ulduzudur Nigar xanım. Bəli, onun şəkli çəkilməlidir inşallah. Yaxın zamanlarda. Niyə də olmasın? Nigar xanım, sizin portretinizi çəkəcəyik, bəhsəyə gətirəcəyik inşallah. Gedişatı zəhmət olmasa istiqamətləndirək və hal-hazırda eskiz olan bu rəsmimiz efirin sonlarına doğru artıq belə bir rəsm olacaq. Olacaq? Bəli, bəli. Təbiniz gəlib? Olacaq. Çatdıracağıq? Bəli. Biz sizə gözəl enerji ötürük. Təxminən 1 saat yarım vaxtımız qalıb. Biz sizə gözəl enerji ötürük ki, sizin təbiniz ən pik həddə çatsın və bu gözəl rəsm əsərini çəkib efirin sonlarına doğru ərsəyə gətirmiş olasınız. Təşəkkürümüzü bildiririk sizə, dəyərli Məlahət xanım. Dəyərli qonaqlar, hər ikinizə sağ olun. Xüsusi bir istedadınız, yəni məsələn, öz sahənizdən əlavə xüsusi bir istedad varmı? İstər rəsm, istər sarmaşanda qara saçlı, topuğunda sarmaşanda qara saçlı. Bu əsərlə bəyimizlə gəlinimizin içəri daxil olmağı çox bir böyük bir möhtəşəmlik yaradı və orada rəqs qrupu var və indi sabahları... Amma yəni rəhbərlik onu dinləsə çox şey öyrənə bilər ondan, amma dinləmirlər onu. Niyə? Nə ilə bağlıdır bu? Qorxur. Çoxsu qorxur ki, nə fikirləşir? Qəlbindən deyir o sözləri. Dəyərli Məlahət xanım Səmədova artıq prosesləri hazırlayıb. Görün necə gözəldir. Tam bitməli olar. Çox gözəldir həqiqətən. Peşəkar formada ərsəyə gəlməsini istəyir. Məlahət xanıma müraciətlərinizi eləyə bilərsiniz. Koordinatlar da monitoring Twitter bölümündə qeyd olunur. Təşəkkür edirəm Məlahət xanım sizə. Həm dəvətimizi qəbul edib gəldiyiniz üçün, bütün işlərinizdə uğurlar, həm gözəl rəsm əsəri üçün uğurlarınız bol olsun. Hal-hazırda isə söz bizim dəyərli qardaşımız Babək bəydir.